Sumqayıtda da az qala bir uşağın həyatı faciəvi şəkildə sona çatacaqdı, amma xoşbəxtlikdən polislərimiz buna imkan verməyiblər. Çox mərtəbəli binada baş verən yanğında sakinləri xilas edən polislər özləri də xəstəxanalı olublar. Hadisə bugün səhər saatlarında şəhərin Nəriman Nərimanov küçəsindəki 14 nömrəli yaşayış binasında 10-cu mərtəbədə baş verib. Sumqayıt şəhər polis idarəsi post patrul xidməti taborunun əməkdaşları hadisə yerində ictimai asayişi təmin eləmək üçün əraziyə göndəriliblər. Polislər alovun içərisində huşlarını itirmiş, köməksiz vəziyyətdə qalan ev sahibi Sümbül Əliyeva və onun az yaşlı övladı ailini xilas eləyiblər. Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilən ana və övladının vəziyyəti normal olsa da, qatı tüstüdən zəhərlənən sirjantlar Əfsər Baxşəliyev və Bəxtiyar Əliyev təcili olaraq intensiv terapiya şöbəsinə göndəriliblər.